Alt Liga 4. turunu günün ilk karşılaşması Unix komandası ile Peña Blancos komandası yüzde gelip karşılaşmada. Bugün Alt Liga'nın 4. turu start götürdü. Artık birbirinden maraqlı karşılaşmaların şahidi olacak növbəti saatlarda. Növbəti zaman dilimində və gol! Gözlənilməz bir gol, erkən bir gol. Fuad topu qapıdan keçirdi. Qapıcı inamsız oynadı bu epizodda. Gəlin gol təkrarını bir daha izləyək. Hesab 1-0 olur. Unix komandası 1. Peña Blancos komandası 0. Hesabı Fuad atsa. Zərbə qapıya. Qapısı dəf etmişdi Fuad. Ötürmə. Zərbə gündüzdən keçmədi. İlqar. Tekrar Fuad. Bitirir topu. Çizim şansı Peña Blancos komandası üçün. Kapitana doğru zərbə və gol. Hesab bərabərləşir. Kapita Ələkbər hesabı bərabərləşdirdi. Peña Blancos komandasının 7 nömrəli oyuncusu və kapitanı. Gəlin gol təkrarını bir daha izləyək. Hesab 1-1 olur. Peña Blancos komandası 1, Unix komandası 1. Bərabərlik qolu kapitan Ələkbərdən gəldi Peña Blancos komandasının kapitanından. Sultan. Qarar ötürmə keçmədi. Fuad. Aslan arxasında qaldı ötürmə. Tərif qapıdan zərb ilə top oyuna daxil etmişdi. Harun. Sultanla oynadı. Ələkbər. Aron, ara pası. Qapıcı dəf etdi. Fuad. Zərbəsi bu səfər. Çıxıb düşə bilmədi Fuad. Ramin. Niyatlı oynadı. İlqardan bir müdaxilə var idi. Arunda qalmışdı top. Ələkbər. Ruslan uzaqlaşdırdı. Top meydanda da. Peña Blancos komandasında daha bir hücum cəhdi zərbə üçün zərbə olmalıdır. Ardının zərbəsində. Ötürmə yanlış şalandı Ələkbər. Sivrilə bilmədi rəqiblərindən. Bizim daxilə Sultandan gəlmişdi Aslan. Ruslan. Gündüz. Nafətdən topu oynatı axil edir. Ötürmək keçmədi. Ramin də qaldı top. Ramin. Zərbə mövqəyə axtarırdı. Alamadı. Ələkbər çatdı topa. Kesir əqibini. Zərbəsi qaçı. İlxan iki hərəkətdə topu saxlamağı bacardı özündə. Unix komandasının qaçısı. Fuad itirmədi topu. Ötürməsini də verdi Aslan. Toxunuşu uğursuz alındı. Sultan tez oyna. Tez oyna. Sultan. Niyatlı oynadı. Harun. Ələkbər. Ətə doğru ötürmə keçmədi. Aslan topu rəqibini vuraraq meydandan çıxardı. İlxan İlqarlı oynadı. Aruslan. Ara pası Gündüz.
Sultan Nami daxilə var idi Nihat. Ara pası yaxşı alındı Rami. Zərbə və gol. Elxanın müdaxiləsi. Tərsiz qaldı bu epizodda. Pina Blancos komandasından geri dönüş qolu gəldi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 2-1 olub artıq. Pina Blancos komandası rəketçi. Pina Blancos komandası 2. Unex komandası 1. Nihat keçir rəqibini ötürməsi. Ramin bayağında saxlaya bilmədi. Fuad Ceyhun oynadı. Ceyhun Əkbərdə müdaxilə var idi. Ruslan Fuadda qaldı top. Qarşısına Nihat var. Görə keçə biləcəkmi rəqibini? Ceyhunu ötürmə. Ceyhun topu meydanda saxlaya bilmədi. Haro. Sultan kapıya bir başka bir zərbe İlxan. İnanma oynadı bu epizodda. Ramin yetirmek geçmedi. Şimdi zərbe Unix komandasının kapısı karşısına. Avron kapını düşünə bilər bir başa. Ələkbərin də bir toxunuşu var idi bu epizodda. Bəli. Məs düşündüyüm kimi də oldu. Kapıdan zərbə. Burada isə Aslan yerdə qalmış hakim üstünlüyə bıraxdı. İlqar. Üçüncüdən zərbə. Fuad Ceyhunla paslaşdı. Təkrar Fuad üçüncəsi. Qeyri dəqiq alınmışdı ötürmə. Nihat zərbə qapıya qüvvətli zərbələri var Fuadın. Cifər iddəf etmiş. Davir Künzlə zərbə. Son müdaxilə Sultandan. Pina Blancos komandasının 23 nömrəli oyuncusu daha çox müdafiədə özünü göstərir bu oyuncu. Əksizum şansı Pina Blancos komandasını ötürmə yaxşı alandı. Ramin zərbə alınmadı. Bu səfər çərçivəyə düşə bilmədi. Ceyho. Fuad ötürmə. Aslan toxuna bilsə bəlkə də artıq hesab bərabər idi. Alınmadı. Hakim bildirir ki son toxunuş müdafiəçilərdən gəlib. Maksimum şansı 3-3 istiqamətlənib. Ələkbərin zərbəsi Ruslan ayaq qoydu. Arun Ramin yatışıncası İlqar ayaq qoydu. Üçüncüdən zərbə. Ramin
Turma keçmədi. Niyat. Sultan Atoğra. Son daxilə Ruslandan gəldi. Fuad, əksum şansı. Next komandası üçün. Sultandan müdaxilə gəldi. Peña Blancos komandasında oyuncu da eşil olub. Ramini yerine Ruslan meydandadır. İlgar. Sultan. Ruslan'a kaldı top. Niyat. Bu takip edirdi ona. Tirmedi topu, pasını da vermeyi düşünmüştü. Sultan. Epizodda yerine bilmedi topa. Kapıdan zərbə Unix komandasında İlxan İlqarlı oynadı. Gündüz. Sultan ayağı koymuştu İlqar. Niyat topu komandasına kazandırdı. Ələkbərin zərbəsi İlxan. Fuad. Tırmək keçmədi. Niyat. Fuad zərbəsi Fərid dəf etdi. Künçdən zərbə. Gündüzün zərbəsi çərçivəyə düşə bilmədi. Ruslan. Mişa. Yat çatdı topa. Harun. Eşber. Yat. Ötürməsi Ruslanın toxunuşu alamadı bu arada. Bir dəqiqəlik timeout, timeoutu götürən tərəf. Bunu X komandası olur. Timeout bitir, oyun qaldığı yerdən davam edir. Gündüz Aslan çatdı topa. Ötürməsi keçmədi, ayaq qoyan oyuncu arın olmuşdu. Künsən zərbəni işarə edir hakim.
Zərbə. Keçmədi bu arada. Dəyişiklik də olub. Zərbədən sonra bəhs edəcəm. Gündüzcü. Zərbəsində Fərid İnam oynadı qapısında. Next komandasında artıq qapıda Ruslan İlxan isə meydanda davam edir. Qapıcı dəyişikliyi başlı top. Bəs timeoutdan sonra ilk zərbə də İlxandan gəlmişdi. Qapıcı Fərid dəf etməyi bacarmışdı bu zərbəni. Niyat. Ramil oynadı. Top itkisi Fuat. Tırmak keçmedi. Ramil. İlxan təqib edirdi rəqibini. Asla. Sıda kaldı top. Burada top bir de şili olup. Ursuz hücum cəhdindən sonra. Yine Blankos komandasının hücum cəhdi. Niyat ötürmə. Ruslan zərbə indirə bilmədi. Təkrar zərbə gələcək malanmadı. Fuat sivrildi rəqibindən. Hakim kobuldu qeyd aldı. Orada daha bir dəyişiklik olub. Pina Blankos komandasında Sultanın yerini Araz meydanda da 5 nömrəli forması ilə top indi məhz. Onda idi ötürmə Harun. Ələkbər. Kapitan Nihat. Təkrar kapitan. Ceyhun Gündüz. Təkrar Ceyhun düşüncəsi Araz uzaqlaşdırdı. Yox, xəttən onu X komandası topa ilə daxil edəcək. Fuat. Top etkisi Ramin İlqar toxuna bilməmişdi topa elə ki verir və qol əff etmirlər bu. Yanlış ötürməni. Əkbər kapitan. Topu qapıdan keçirdi. Dubl etdi. Gəlin qonu təkrarını bir daha izləyək. Hesabı 3-1 oldu. Peña Blancos komandası 3. X komandası 1. Fuat da kaldı top. Ötürməsi İlqar. Çata bilmədi topu. Ötürməsi sürətli alınmışdı. Elxa. Daxilə Ələkbərdən. Fuat zərbəsi dirək. Dubl edə bilərdi Fuat. Dirək mane oldu buna. Niyat, zərbə mövqeyi. Məhz sonunda zərbəsi dirəyə tuş gəldi. Thank you.
Nihat. Zərbə və qol. Gəlin qol təkrarını bir daha izləyək. Hakim birinci səni bitirir, bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərdə çatdırıb ki, hesab 4-1 deyib Peña Blancos komandası 4-1 hesabı ilə öndədir. Unix komandası qarşısında birincisi qısa nəzər yetirsək hesaba. Fuad açmışdı. Roma, Roma. Çox erkən gələn bir qol var idi. Daha sonra hesab bərabərləşdi. Və ardarda gələn qollar Peña Blancos komandası artıq 4-1 hesabı ilə öndədir. Peña Blancos komandasının kapitanı Ekber də dubl edilməsi bu qarşılaşmada. Ekber ötürmə toxunuş Ramindən. Və daha bir gol. Gəlin qol təkrarını bir daha izləyək. Fərq bir qədər də artır. Hesab 5-1 olur. Peña Blancos komandası ikinci sən başlarında. Fərqləndi. Peña Blancos komandası 5. Nex komandası 1. Qarşı da uzun. Dəqiqələr var. Hesab dəyişə bilər. Fərq elə də böyük deyil. Tovit Kseniyat Ruslan Gündüz topu rəqib üçün saxlamış oldu Ruslan. Qapı tiri təkrar zərbə kapitan Ələ Kübərdən gəldi amma çərçivə düşə bilmədi. Gündüz İlxan təkrar Gündüz İlqar Zeynə doğru ötürmə arazaya qoymuşdu Nihat. Zərbə mövqəyə axtarır. Tərməsi Fuad ayaq qoydu. Fuad Gündüz Topu saxlaya bilmədi meydanda. Yadara basır Ruslan. Zərbə indirə biləcəkmi? Zərbəsi top asfərklə qapının yanına meydana tərk etdi. O kim bildirir ki toxunuş var idi Ruslandan. Künzən zərbə olmalıdır. Ekber Ruslan dəf etdi. Davam edəsə İlqar uzaqlaşdırdı. Ekber kapitan sivrilmişdir rəqibindən. Gəlin
Elxa. Zərbəsi. Keçməli. Aralısı uzaqlaşdırdı. Aslan. Fuat. Bu artıq top meydanı tərk etmişdi. Çox yaxşı irəliləmişdi Fuat. Amma bu meydanda saxlaya bilmədi. Aras. Orada hakim Ələ Küpəri sarı vərəqlə cəzalandırdı qeyd etdik ifadələrə görə. Xanım başla zərbəsi, çox yaxşı. Zərbə indirmişdi amma dirək mane oldu bu artıq meydanda. Neçinci dirək idi mən artıq. Sayını xatırlamıram. Araz uzun oynadı İlqar. Bu hata qaldı top. Bir başqa qapına düşündü amma çərçivə düşmə mümkün olmadı. Yat. İlqar. Gündüz. Asla. Nəqlə Sultanla. Aron zərbəsi Ruslan, təkrar zərbə Ruslandan. Yaxın məsafədən topu qapıdan keçirməyə bacarmadı. İlxan, Fuat. Orada hakim Ruslanı da sarı vərəqələ cəzalandırdı qeyd etdik ifadələrə görə. Zərbə salamada. Yat. Harunlu oynadı. Orusla. Aslan. Tirdi topu Sultan, topu aldı rəqibindən Nihat. Daxilə İlqardan. Aslan. Fuat.
Gündüzə doğru Aslan. İtirdilər topa, əksizom şansa. Ruslan özü irələdi, zərbə. Qapı diri təkrar, zərbə alınmadı. Bugün heç cür alınmır Ruslanın zərbələri. Vəxti gətirmir. Hələ ki Ruslana. Reyləri dəlləyən dəqiqələrdə bu tilsimi qıra biləcək mi Ruslan? Elxan uzaqlaşdırdı asla. Fuadaya qoymuşdu, Fuadda qaldı top. Asla. Zərbəsi Fərid dəf etdi, Künsən zərbə. Elxan zərbə edə biləcəkmi? Hakim kobuldu qeyd alır. Cərimə zərbəsi olacaq. Çox təhlükəli bir nöqtə. Artıq 1 metr gerisi. Penaltı demək idi. Yaxşı qurtardı bu epizodda Beynə Blankos komandası. Canlı səddini qurub. Fuad topun arxasındadır. Ötürməklə gündüzün zərbəsi keçmədi. Yat, Rami çevirə bilmədi topa. İlxan Yat, Ələkbər zərbə Ramindən Ruslan inamlı oynadı bu epizodda, dəf etməyə bacardı. Künsən zərbə Harun oturur və başla zərbə kapitanla etdirik edir. Ələkbər ötürmədə fərqlənməyi bacardı. Gəlin qolun təkrarını bir daha izləyək. Fərq artıq 5-ə yüksəlib. Beynə Blankos komandası 6. Next komandası 1. Rami kapitanla oynadı. Ötürmə Niyat. Təkrar Rami və qol. Rami çərçivə düşdü. Bu səfər gəlin qol təkrarını bir daha izləyək. Meydanda saxlama bacardı Ələkbər. Yetirdi topu. Əksizom şansı. Next komandası üçün. Seyon topu ayağında saxlaya bilmədi. Niyat. Ötürmə Ələkbər və qol. Gəlin qol təkrarını bir daha izləyək. Fərq bir qədər də artıb. Hesab 8-1 olub. Fuad sivrildi rəqibinə. Ruslan zərbə və qol. Ruslan fərqləndi. Fərqi bir qədər azaltdı. Gəlin qol təkrarını bir daha izləyək. Bir qədər azalır. Ruslan topu qapıdan keçirmişdi.
Aslan. Artık kapçı kimi yok Ruslan. Artık oyuncu kimi meydandadır. Yeniden kapıda İlhan'dı. Next komandasında Harun'un zərbəsi keçmədi. Kapıya İlhan dəf etdi. Künsən zərbə. Fuat. Ruslan. Ceyhan. Ayaq saxladı İlqar. Fuat. Sərbə son dəqiqədə Harun'dan gəlmişdi. Araz uzaqlaşdırdı. Fuat keçmişdi bir rəqibini. Fərid uzaqlaşdırdı. Yan xəttdən Unix komandası topu oyuna daxil edir. Hakim çobuldu qeydə aldı. Harun'a qarşı. Qarşısı İlxan dəf etdi. Təkrar zərbə. Hakim. Sərbə qeyd alar. Aslan ayaqları arasında topu saxlamışdı. Zərbə qapıya keçmədi, təkrar zərbə və qol. Ramin bu qapıdan keçirdi. Arda-arda zərbələr müdafiəçilərə dəyən toplar İlxanın da bir daxiləsi var idi, amma son zərbə Ramin'dən və fərq bir qədər artır. Gəlin qol təkrarını bir daha izləyək. Üçün zərb olacaq. Fərq artıq bir qədər də artıb. Və qol Aslanın zərbəsi. Fərq bir qədər azalır. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 9-3 olub artıq. Pina Blancos komandası 9. Next komandası 3. Artıq oyunu da bitməyinə az qalıb. Son epizodlar, son anlar oyunda. Səhv etmirəmsə deməz. Son dəqiqə oynanılır meydanda. Blancos komandası artıq qalibiyyətini qarantiləyib bu qarşılaşmada. Xanasını 3 xalı yazdırıb. Künsən zərbə.
Hər iki komanda bu hesabla artıq. Hazırlaşıb və sadəcə son fit gözlənilir. İlxan düzgün oynamışdı sinəsilə. Qarşıladı topu, daha sonra ötürməsini də verdi İlxan. Təkrar ötürmək istədi, kim alınmadı. Gündüz Aslan ötürmək keçmədi. Ruslan Gündüzün zərbəsi. Gündüzün zərbə. Yatın zərbəsi. Hər kəs sadəcə bu zərbəni izlədi. Hakim oyunu bitirdi. Hər iki komandaya növbəti oyunları da uğurlar arzu edirik bu qarşılaşmanın qalibi. Peña Blancos komandası olur.